Bu gün sizə qısa da olsa öd kisə polipləri haqqında məlumat vermək istəyirəm. Öd kisə polipləri insidental dediyimiz, yəni təsadüf müayinələr zamanı aşkarlanan patologiyalar sırasına daxildir. Nə üçün insidental müayinə zamanı? Çünki xəstələrin öd kisəsində polip olduğu zaman onlarda heç bir klinik şikayət, ağrı, diskomfort hissi olmadığına görə xəstələr ultrasəs müayinəsinə gəlməyənə qədər öd kisələrində polip olduğundan xəbərdar olmurlar. Xəstələrin profilaktik ultrasəs müayinələri zamanı yaxud digər orqanların şikayəti ilə bağlı ultrasəs müayinə aparan zaman xəstələrin təsadüfən öd kisəsində polip aşkarlanmış oluruq. Biz ultrasonografiya həkimləri tərəfindən öd kisədə poliplər aşkarlanan zaman onları iki kateqoriya ayırırıq. Özündə bəd xassəli və xoş xassəli kriteriyaları birləşdirən poliplər. Hansı halda biz xəstələrə öd kisəni çıxarmaq məsləhət görürük? Əgər xəstələrin yaşı 50-nin üzərindədirsə, xəstənin öd kisəsində olan polipin ölçüsü 1 sm-dən yuxarıdırsa, xəstənin öd kisəsində poliplə yanaşı öd daşı xəstəliyi varsa və polip öd kisə divarından ayaqcıq üzərində deyil, geniş əsas üzərində inkişaf edibsə və xəstələrin irsi meyillik, genetikalarında irsi meyillik varsa, bu zaman biz xəstələrə polipləri çıxartmaq tövsiyə edirik. Hansı halda xəstələri kontrol müayinəyə çağırırıq? Əgər xəstələrin kontrol müayinəsi aslında öd kisədə olan poliplərin ölçüsündən, əgər xəstələrdə olan polipin ölçüsü 5 mm-dən kiçikdirsə, biz xəstələri 3 aylıq kontrola çağırırıq. Əgər 3 aylıq kontrol müddətində polip ölçülərini dəyişmirsə, artıq xəstələri 1 illik kontrol müayinəyə çağırırıq. Əgər xəstənin polip ölçüləri 5 və 10 mm arasında dəyişirsə, bu zaman xəstələri ilk dəfə kontrol müayinəyə 3 ayında, sonra 6 ayında, əgər böyümə aşkar etmiriksə, illik kontrol müayinələrə çağırırıq. Xəstələrə tövsiyə edirik ki, hər öd kisəsində polip olan xəstə səbəbsiz narahat olmamalıdır, vaxtında kontrol müayinələrə gəlməli və orada göstəriş və əks göstərişlər əsasında öd kisə poliplərinin kontrol müayinəyə gələcəyi yaxud cərrahi müdaxilə olunacağı biz tərəfindən onlara tövsiyə olunmalıdır.